Xəbər verdiyimiz kimi bugün müğənni Sevda Yahyayevanın toy günüdür. Sənətçi sosial media hesabından toyundan ilk foto və videoları paylaşıb. Sevda Yahyayevanın özəl günündən olan foto sesiyadan olan foto və videoları sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Qeyd edək ki, Sevda Yahyayevanın makyajı izləyicilər tərəfindən bəyənilməyib. Onun makyajının çox abartılı olduğu bu yüzdən də onu yaşlı görsətdiyini qeyd ediblər. Qeyd edək ki, Sevda Yahyayevanın makyajını stilist Elnur Hüseynov edib. İnşallah Zakir Bey'le Sevda Hanım'ın torun çekilir. Elnur gel yakınlar. Elnur iş başındadır. Bu güzellik ona mahsus gözdür. Tam öyle hazır değilim. Hazırlık gelir. Bəli. Niko sen açarsın. Teşekkür ederim. Gelinlik de Muammer Bey'den çok özel bir tasarım. Mesela Sevda için. Tam görsatmıyor.